Salam hər vaxtınız xeyir, gözəl St. V izləyiciləri. Mən Maksud Mahmudov həmişəki kimi sizin qarşınızdayam. Deməli, son günlər bu siyah quş Noruzov var, bir dənə Milli Məclisdə şərəfsiz, beqeyrət, xoş qeyrət Milli Məclisin, bu, mən həmişə deyirəm, 124 qoyun dayı demirik, 124 məhluq 3-4-ünü çıxmaqla işlərinin ən başlıca məhluqlarından biri olan Milli Məclisin deputatı quşdu da, yine ağzından quş bıraxdı ki, tələbələr illik ödənişlərini eləyə bilmirlərsə, gedib işləsinlər. Necə biri var idi, o deputat adı yadımdan çıxdı ki, müəllimlər qoy işdən sonra, hadı idi da işdən sonra gedib işləsinlər. Sizi Milli Məclisə gətirəm, Allah evini yıxsın. Görürüz necə siz şərəfsiz, görürüz necə siz beqeyrətsiz ki. Əgər belə o tələbəni yol göstərirsiniz ki, əgər institut illik ödənişini verə bilmirsə, o müəllim dolana bilmirsə, gedib işləsin, belə yollar göstərirsinizsə, 7000, 8000 maaş alırsınız, alın da 2000. 6000-li də keçirin bu tələbələrin hesabına. Gör nə qədər, yox, keçirsiniz, paşlı bir 1 milyon axın pul eləyir. Gör nə qədər tələbəni siz sevindirərsiniz, ailəsini sevindirərsiniz. Hə? Sizin bir aylıq Milli Məclisdə oturan o 124 şərəfsiz üçündən, uzağı üçündən uzaq, o beqeyrət, xoş qeyrətlər var. Hə? Sizin hamınızın bir aylıq əmək haqqısı yalan olmasın götürsək, yüzlərlə tələbənin illik təhsil haqqısıdır. Niyə eləmirsiniz? Ay, oğraşlar, amma yol göstərirsin, gedin oxuyun. Niyə görə bizim bu, səhv eləmirəmsə, 44 gün Qarabağ savaşlarında nə qədər tələbələr var, nə qədər tələbə valideynləri var, nə qədər tələbənin həyat yoldaşları var, o döyüşlərdə idi. Elə onları ixtisar eləyin də tələbə, elə o institut pullarından da ödənişlərini. Niyə eləmirsiniz? Ona qərar verdə, cındır. Verməlisən axı. 44 gün bu müharibədə Siyavuş Noruzov, Xoruzov, 44 gün bu mübarizədə, müharibədə üzr istəyirəm. Bir dəfə çıxmadı nəyəsən? Bir sən niyə çıxmadın? Abijinlik səndə. Çünki İlham Əliyev balaca dibazol iynəsi sənə vurmuşdu. Dibazol bu Azərbaycanın ən oğraş beqeyrət üzdən irağı qoca Mazelli, sonra mən onun adını dəyərli Mazelli mən qoymuşam adını, sonra mən onu dəyişdim. Seyri, seyri balaca mış. Onun rajdinəsinə gedib çeşdivə toxunmuşdu da arvadınla ambisman. Gülür ya adamı, gör kim ambisman oldu ya. Mən görməmişəm deyə bilmərəm. İndi el arası deyir, palaza bürün enlən süründə, deyir, o da olmasa tüs de olmaz. Gön Milli Məclisin tuvaletində kimləsə tüt. Aktiv həyat tərzi keçir. Yəqin sən pasivsən də, ged ondan danışa, beqeyrət. Hə, mən bir dəfə demişdim, o da sənə çeşdi və toxunmuşdu. Səhv eləmirəmsə, cəhrilisən, Naxçıvanı, qurban olaram Naxçıvanın bütün bölgəsindəki yaxşı qardaşlara, yaxşı bacılara, əmlərə, sən olanın yüz qarasısan. Səhv eləmirəmsə, bir dəfə onu mən işlətmişdim, bir daha da onu deyirəm. Siyavuş, Xoruzov. Hamımız rayonlarda beləmişik, rayonlarda əyağı yolu məhlələrdə qırağda olur da. Səni kimləri çay axırıya ya arx olur, ha? Əyağı yolu gedəndə rayondur da, orada hər yan elə əyağı yoludur da. Əyağı yoluna gedəndə çayda gedib yanını yumaqdansa, qayalıqla arxasını sirib tumanlı giyinənlər olmuşsunuz. Bax, siz indi gəlib oturmuşsunuz Milli Məclisdə ya, Azərbaycanın yaxşılığı uğrunda Azərbaycanın həyatını həll edirsiniz. Siz, gedin öz evinizdəkilərin həyatını əvvəl bir həll edin tuvaletlərdə. Sonra gəlin Azərbaycan xalqının həyatını həll edin. Siz şərəfsizlər, siz beqeyrətdə. Mən yenə deyirəm, bəlkə də doğrudan da Milli Məclisdə 3-4 dənə doğrudan da halal adam oturub, o da qorxusundan oturub orada, səsini deyə bilmir də. Belə deyicələr onda halaldan nə qorxaq, nə inəsün. Həmişə azlıq çoxluğa tabi olub. Var orada sözünü deyənlər, var orada haqqı tələb eləyənlər, var orada düz adamlar, 2-3 dənə olar. Hamısını söyləmək düzgün deyil, amma ən çoxunun 98%-i oğraş şərəfsizlərdir yığışıblar ora.
müəllimlər gedib işdən sonra işləsin. O hadıydı, bıdıydı, nə idi? Ukraynada afisatla tans oynayan oğraş. Mən tarixi deyirəm də. Və yaxud Siyavuş Norozov, klon. Sən klon, sən milli məclisi klonu olmuşsan, klonu. Başqa sən kim olmuşsan? Sən Ramiz Mehdiyevlərin tulası olmuşsan, əl tulası olmuşsan, sən kim olmuşsan? Sən hansı bir barmağı qatda sənin yanına gələn, sənin sessizivə kömək eləmişsən? Hansının, hə? Sən kim idin ki, sənin arvadın olsun ambusman? Ama bu haldan deyə sonra deyirlər ki, Maksud Mahmudov. Bəziləri söyləndə bu hakimiyyəti, bu la prezidenti, mən biraz dəstək olanda deyirlər Maksud Mahmudov yaltaqlanır. Belə görəm düz söylərlər də. Siyavuş Noruz o kimdir ki onun arvadına ambusman qoydun? Yəni ambusmana layiq bizdə təmiz halal südənmişlər, təmiz halal Azərbaycanın xalqından yox idi. Belə görəm onu düz eləyini söylərlər də sən İlham Əliyev. Oh, nə poxa dərmandı. Bunun ərin be qeyrət. Xalqa neyniyib ki, bunun arvadı xalqa neynəsin? Əgər bu şərəfsizlər, pandemiya, bu koronavirus dövrü, arvadı durdu Ramiz Mehdiyevin qabağında göbək rəqsi az qala oynasına. Ondan nə ambusman olar? Ondan hansı dustağa hal olar? Ondan hansı mən də bilim dövlət təhlükəsizlik xidmətinin padvanına gedər dustağa baş çəkə bilər? Daxili İşlər Nazirinin İVS-lərində dustağa baş çəkə bilər? Və yaxud UİT'nin Ədliyyə Nazirliyinin həbsxanalarına hansısa gedib baş çəkə bilər ki, bu adam xalqın nə qədər toy eləyənlər var gözləyirlər, nə qədər yasları qoymurlar bu şərəfsiz qızı əri helə olan arvadı da helə olacaq Ramiz Mehdiyev kimi cındırların gedib deyinrajiyyəsi qol açıb oynayırlar. Əlbəttə bugünkü gün bunun əri Siyavuş Quş Quş Duduş adını tapdım, quş yox. Siyavuş Duduş, üz istəyirəm izləyicilərdən. Bu bizim tələbələrimi, müəllimlərimi. Vabşı, bu bizim Azərbaycan xalqına yana bilərmi? Gəl belə, heç qadın yadıma düşdü, Duduş. Mən çox üz istəyirəm izləyicilər, analar, bacılar, hamısından. Gəl sənin adı ucu ləzgi qoyaq, Siyah Duduş. Geç sünnətlə məşğul ol, gəl. Qapı-qapı, qabaq düşürdülər, ləzgilər. Pis ləzgilər pis qəbul eləməsinə qurban olaram ləzgilərə. Amma ləzgilərin çoxu həmişə sünnət eləyən olublar. Dədə-babadan görmüşü. Yenə pis qəbul eləməsinlər. Qurban olaram ləzgi qardaşlarımıza. Bizim 44 gün Qarabağ savaşında ləzgilərimizin böyük şücaəti olub. Elə o, səhv eləmirəmsə bir polkovnik general mayor aldı. Allah adı yadımdan çıxdı ləzgi qardaşımız, Naxçıvanda korpus komandiri. Bütün ləzgi xalqının yanında baş əyirəm. Amma sünnəti görmüşük, yaxşısını ləzgər eləyiblər də, dədəbadan görmüşük. Siyah Duduş, ged. Qoqo. Başda ondan çörək yapılar. Pensiya o da hələ çıxsan daha yaxşıdır. Sağ olun, əzləzlər.